Qadrlara diqqətlə baxın. Quba rayonu 1-ci Nüqədi kəndinə gedən suyu kəsib Əhməd Əhmədzadənin 40 min tonluq şəxsi su anbarını doldururlar. 10 minlərlə sakini olan, bağları, təsərrüfatı olan kəndə su vermirlər ki, nə var, nə var, möhtərəm, susuyub. 1-2 nəfər də oturub orada, cəmaat suyun üstünə gələndə hədə qorxu gəlirlər. Biabırçılıqdır. Yazı kəndlini belə günə qoyurlar ki, məcbur olub torpağını da elə belə məmurlara satır. Sözün bitdiyi an. Diqqətlə baxın, ağların və qaraların yaşayışını tərənnüm edən kadrlardır bunlar. Qeyd edək ki, məlumat jurnalist Cəmil Məmmədlinin Facebook səhifəsində paylaşılıb.